Salam, kanalıma xoş gəldiniz. Gününüz xeyirli olsun dostlar. Bu videoda mən çox ləzzətli gürcüx xəngəli hazırlayıram. Xəmirdən ötürü lazımdır 1 stəkan soyuq su, yarım çay qaşığı duz, 3 stəkan yarım un. Yaxşıcıca 10 dəqiqə xəmiri yoğururam. Görəcəksiniz, bərk və eyni zamanda da sığallı bir xəmir olacaqdı. Xəmiri salfan torbaya yerləşdirirəm və qoyuram soyuducda 15 dəqiqə dayansın. Daha sonra içliyi hazırlayıram. İçlikdən ötürü 500 qram ət götürmüşəm. Ətməndə dostlar 250 qram mal ətidir, 250 qram da quzu əti istifadə etmişəm. Siz istəsəniz elə hamısını mal əti də yağlı malatindən də istifadə edə bilərsiniz. Daha sonra üzərinə yarım dəstə kişniş doğramışam, bir ədəd böyük soğanı sirkədən keçirmişəm, ya bir çay qaşığı duz əlavə etmişəm, çay qaşığının yarısından toz şirin bibər əlavə etmişəm və yəni paprika və qaşığın ucundan qara istiot əlavə etmişəm. Daha sonra bir stəkan soyuq su götürürəm və beləcə az az töküb qarışdırıram. İçkim hazırdır. Qəmrimi soyuducudan götürürəm və bərabər 20 hissəyə bölürəm. Daha sonra başlayıram kündələri bir-bir yaymağa. Kündə ə, xəmir, yəni masaya yapışacaqsa, bir az da undan istifadə edə bilərsiniz. İçliyi də 20 hissəyə bölmüşəm. Demək olar ki, hərəsinə bir xörək qaşığı dolu ət düşür. Daha sonra bir ayrı qazanda su qoymuşam qaynamağa. Su qaynadıqdan sonra içərisinə 2 çay qaşığı duz əlavə edirəm. Beləcə bükürəm. Möhkəm bükmək lazımdır ki, yırtıq olmasın, dostlar. Bəkdə beləcə sıxmaq lazımdır. Artıq qalan hissəsini kəsədə bilərsiz. Kəsməyənlər də var. Yəni yığılan zaman kəsib bir qırağa qoyanlar da var. Mən indidən kəsdim. Beləcə altını biraz unlayıram, o birlərini hazırlayana kimi bu yapışmasın. İçində qeyd edeyim ki, su olduğuna görə yumuşa bilərlər. Bunu tez eləmək lazımdır. Daha sonra su yum qaynıyandan sonra o nədəti birdən ağzı aşağı suyun içərinə oytdum və 10 dəqiqə keçəndən sonra hazır oldular. Bu qədər dostlar, ümidvaram videom faydalı idi. Bəyənməyi və abunə olmağı da unutmayın. Üzərinə bucır acı toz bibər səpirəm. İstəsəniz acıqayla və ya hətta sarmsaqlı qatıqla da yeyə bilərsiniz. Bu qədər, izlədiyiniz üçün təşəkkür. Yeni videolarımı gözləyin. Hələlik